Bizim çoxsaylı layihələrimizdən birisi də bilirsiniz ki, daim sərnişinləri ən əsas narahat edən vaqon təsərrüfatı ilə bağlıdır. Vaqon təsərrüfatımızda da çox böyük biz yeniliklərə imza atmışıq. Bugünə bizim istismarda olan 95 yeni qatarımız bilirsiniz ki, son yəni 2020-2021-ci ildə biz 8 qatar almışıq yeni nəsil qatarlardan. Bu ildə biz 4 qatarın alınması artıq nümayəndə heyətimiz Moskvaya yola düşmüşdü. Düzdür də Faiq müəllim, artıq danışıqlar yox, artıq vaqonların təhvili ilə bağlı və onların Bakıya gətirilməsi ilə bağlı məsələlər həll olunacaqdır və qısa bir zamanda da həmin qatarların da Bakıya gətirilməsi, metropolitenin xəttlərinə buraxılması artıq gündəmdə olacaqdır və bu da sərnişinlərimizin rahat istifadəsi üçün əlbəttə ki, ən önəmli məsələlərdən birisidir.